Ankara, biz Arabaz Karhara. Kabir taşı Ankara, biz Arabaz Karhara. Kabir taşı Ankara, biz Arabaz Karhara. Təbriz, Bakı, Ankara, biz hara, farslar hara. Minlərlə insanın səsləndirdiyi bu şuar Güney Azərbaycanın mərkəzi Təbriz şəhərindəndir. Artıq günlərdir İran rejiminə qarşı keçirilən aksiyalar Güney Azərbaycan şəhərlərində də artan xətlə davam etməkdədir. Dağılıya bakalım, dağılıya bakalım.